Bildiyiniz kimi və vurguladığınız kimi 18 gündən sonra 5 noyabr tarixində Amerika Birləşmiş Ştatlarında seçkilər keçiriləcək. Həm prezident seçkiləri, həm ABŞ Kongresinin hər iki palatasına, həm nümayəndələr palatasına, həm senata seçkilər keçiriləcək. Hal-hazırda bütün dünyanın diqqəti və bütün dünya mətbuatının gündəmində məhz bu seçkilərdir. Ona görə ki, Amerikada, ABŞ'da keçirilən seçkilərin bütün dünya üçün çox böyük təsiri olacaq və çox böyük önəmi olacaq. Hətta desəm ki, son 50 il ərzində ABŞ'ın daxilində keçirilən seçkilərin dünyada gedən siyasi proseslərə bu qədər böyük təsiri olmayıb, mən yanılmaram. Yəni, həqiqətən bugün bu seçkilər nə az, nə çox dünyada gedən siyasi proseslərin istiqamətini müəyyənləşdirəcək. Deməli, bildiyiniz kimi, hal-hazırda prezidentlik uğrunda iki namizəd var. Prezidentlik kürsü uğrunda iki namizəd var. Söhbət Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump'dan gedir. Hal-hazırda Respublikaçılar Partiyasına rəhbərlik eləyən şəxsdir. Və sabiq deyəndə hal-hazırda vitse-prezident olan Kamala Harris'dan gedir. Kamala Harris Demokratlar Partiyasının namizədidir. Kamala Harris Biden administrasiyasında çalışıb, vitse-prezident olub. Yəni, faktiki olaraq Amerika Birləşmiş Ştatlarının ikinci şəxsi olub. Və iki partiya arasında çox ciddi fikir ayrılıqları var. Həm daxili siyasətlə bağlı, həm xarici siyasətlə bağlı fundamental fikir ayrılıqları var. Fundamental fərqli vizyonlar var. Yəni, respublikaçılar dünyada mövcud olan geosiyasi durumu, güc balansını fərqli görürlər. Demokratlar isə tamamilə fərqli görürlər. Respublikaçılar partiyası, Trump başda olmaqla, ABŞ-ın izolasyonizmə qapaldığının tərəfdarıdırlar. Yəni, izolasyonizm nə deməkdir? Yəni, respublikaçılar Trump başda olmaqla düşünürlər ki, ABŞ dünyada gedən proseslərdə iştirakçılığını azaltmalıdır. Yəni, bu bizə də aiddir. Azərbaycana da aiddir, Canıbi Qafqaz regionuna da aiddir, Avropaya da aiddir, MDB məkanına da aiddir. Donald Trump düşünür ki, ABŞ öz gücünü, həm maddi gücünü, həm siyasi gücünü daxili problemlərin həllinə yönləndirməlidir və xarici iştirakçılığını azaltmalıdır. Xarici təşkilatlara maliyyə məsələlərini azaltmalıdır, ABŞ-ın dünyada hərbi mövcudluğunu azaltmalıdır və s. və ilahə. Bu çox təhlükəli bir mövqedir. Ona görə ki, Trump faktiki olaraq MDB, biz söhbət Azərbaycandan gedirsə, Azərbaycanın maraqlarından gedirsə və ümumiyyətlə MDB məkanından gedirsə, Trump faktiki olaraq MDB məkanı Rusiyanın geosiyasi təsir zonasını vermək istəyir və burada Amerikanın təsirini minimuma azaltmaq istəyir. Bu, o deməkdir ki, Rusiyaya başçılıq statusunu tanımaq istəyir. Bu, çox təhlükəli tendensiyadır, həm bizim üçün, həm MDB məkanında yerləşən ölkələr üçün. Rusiyanın təsir dairəsində olmaq bizə son 30 il ərzində, ən azı bizim müstəqilliyimiz dövründə, nə dərəcədə təhlükəli olduğunu göstərdi. Mən hələ uzaq tarixdən danışmıram, həm SRA dövründən, həm Rusiya İmperiyası dövründən. Ukraynada müharibə başlayandan sonra dünyada gedən proseslər dəyişməyə başladı. Geosiyasi reallıqlar dəyişməyə başladı və geosiyasi xəritə yenidən cızılmağa başladı. Bu prosesi Joe Biden başladı və hal-hazırda Rusiyanın həm geosiyasi müstəvidə, həm siyasi, həm iqtisadi, həm hərbi müstəvidə zəifləməsinin şahidiyik. Təbii ki, zəifləyən Rusiyanın imici bütün MDB post-sovet məkanında yerləşən ölkələrin Rusiya ilə münasibətlərə təsir eləyir və bu artıq görsənir. Yəni, başqa ölkələrin Rusiya, MDB ölkələrin Rusiya münasibəti baxımından, iki tərəfli münasibətlər baxımından, KTMT-nin gücü baxımından bu hamısı təsir eləyir. Kamala Harris isə tamamilə fərqli mövqədədir. Kamala Harris Biden'ın siyasətini
devam etme niyetindedir. Rusya ile Rusya karşı, nəinki Rusiyanın, ümumiyyətlə dünyada avtoritarizmə karşı savaşmak niyetindedir ve bu çok vacibdir. Hem bizim ülkeler için, hem bizim komşu ülkeler için, hem dünya için, hem Avropa için. Bu çok önemli mövqedir. Seçkilər çok gergin keçir. Dünyada Trump'ı dəstəkləyən bir sıra ölkələr və bir sıra dünya liderləri var. Avropada da elə liderlər var. Misal üçün biz Macaristan lideri Orban'ın nümunə gətirə bilərik. Amma əsasən söhbət avtoritar liderlərdən gedir. Vladimir Putin'dən, Çin'in lideri Xi Jinping'dən, misal üçün MDB məkanında yerləşən avtoritar liderlərdən hansılar ki Trump'ı dəstəkləyir. Xarici isə əsasən demokratlar dəstəkləyir. Yəni dünyada olan demokrat liderlər. Avropa ölkələrinin liderləri və başqa ölkələrdə demokratik qüvvələr. Bu baxımından dünyada iki cəbhə yaranıb. Bir cəbhə Trump'ı dəstəkləyir bacardıqları vasitələrlə. Ya açıq, ya gizli, ya pərdə arxasında. Eyni zamanda Kamala Harris'i dəstəkləyən liderlərin və qüvvələrin cərgəsi, cəbhəsi yaranıb. Onlar da təbii ki, demokratlara və Harris'ə bacardığı qədər dəstək verirlər.